Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunur. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Sənədi torpağın çıxarışıdır. Ətrafı tam yaşayışdır. Yerləşdiyi yer Sabunçu rayon Zabrat Məhəmmədi yoludur. Məhəmmədi dairəsinə və yaşayış binalarına yaxın məsafədədir. Sol tərəfdən evin arxasına və zirzəmisinə keçid mümkündür. Fasadı qabantik daşlardan üzlənib. Həyət qapısı elektronludur. Həyətdə şəlalədə inşa olunub. Sənəddə qeyd etdiyim kimi torpağın çıxarışıdır. Bütün ev kamera sistemi ilə təchiz olunub. Mərkəzi yola da yaxın məsafədə yerləşir. Yerləşdiyi yerdə hündür yerdir. Həyətə iki maşın rahatlıqla daxil olur. Bura eyvanı, daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Polu isti poldur. Tavanı daxma tavandır. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb, hazırdır. Mətbəxdən də eyvana çıxış var. Sağda bir otaq. Polu laminatdır. Dəhlizin sonunda sağda İkinci yataq otağı. Bu yataq otağının daxilində hamam və sanitar qovşağı var. Aksesuarlar da quraşdırılıb. Duş kabini də quraşdırılıb. Dəhlizin sonunda solda İkinci yataq otağı. Və burada da hamam və sanitar qovşaq. Duş kabinədə quraşdırılıb, hazırdır. Və girişdə sol tərəfdə isə qonaq otağı. Qonaq otağından da eyvana çıxış var. Ev qeyd etdiyim kimi yerləşir. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda Məhəmmədi dairəsinə və yaşayış binalarına yaxın məsafədədir. Ümumi 3 sotda inşa olunub, 4 otaqdan ibarətdir. Sənəd torpağın kupçasıdır. Qiymət 155 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.